Portalı da istifadəyə verilib. Portal dövlət qurumlarının xidmətləri barədə vətəndaşlara ətraflı məlumat verərək, onlarda yaranacaq bütün suallara cavab tapma baxımından böyük əhəmiyyətə malik olacaq. Təqdimat mərasimində bildirildi ki, istifadəçilər bu portala daxil olmaqla dövlət orqanları tərəfindən göstərilən xidmətlər haqqında geniş məlumat əldə edəcəklər. Burada xidmətin göstərildiyi məkan, tələb olunan sənədlər, ödəniş və digər məlumatları da tapmaq mümkün olacaq. Vətəndaşlar həmçinin portal vasitəsilə elektron müraciət və bəzi xidmətlərdə tələb olunan sənədləri onlayn qaydada dövlət orqanlarına göndərə biləcəklər. Bundan başqa, portalda vətəndaşların ən çox verdikləri sual bölməsi də yaradılıb ki, bu da bir çox məsələlərə aydınlıq gətirmək baxımından əhəmiyyətli hesab olunur. Portal bir çox dövlət qurumlarını özündə birləşdirir ki, bu da vətəndaşların rahatlığına hesablanıb. 676 xidmət hal-hazırda təsdiqlənmişdir və bu istiqamətdə tərəfimizdən portalın operatoru olaraq Dövlət Agentliyi tərəfindən işlər aparılmaqdadır. Dövlət orqanları 79 yerli icra hakimiyyəti orqanı burada təmsil olunur. Eyni zamanda 44 digər dövlət orqanları vardır və onlar tərəfindən təqdim olunan 676 xidmət və elektron xidmətlərin də artıq burada hansının göstərilməsi öz əksini tapır. Təqdimat mərasimində o da bildirildi ki, portalın gələcəkdə mütəmadi olaraq təkmilləşdirilməsi davam edəcək. Digər dövlət qurumlarının da xidmətlərinin portala əlavə olunması nəzərdə tutulub. Yeri gəlmişən qeyd edək ki, Asan Xidmət Mərkəzində Dövlət Gömrük Komitəsinin informasiya köşklərinin quraşdırılması barədə də razılıq əldə edilib. Bundan başqa, elektron bəyan etmə, elektron ilkin bəyan etmə, idxal-ixrac əməliyyatları barədə rəsmi arayışların, müvəqqəti idxal olunan yüngül minik avtomobillərinin vaxtının uzadılması ilə bağlı müvafiq xidmətlərin bundan sonra Dövlət Gömrük Komitəsi ilə yanaşı, asan xidmət mərkəzləri vasitəsilə həyata keçirilməsi məsələləri də müzakirə edilib. Elçin Mirzəyev, Fərman Salahov, Carçı. Azərbaycan Hava Yolları ölkəmizdən uçuşlarda büdcə tarifi üzrə iki tərəfli endirimli qiymətlərini elan edib. Artıq bugündən etibarən hər kəs yeni biletləri əldə edib.